Salam hörmətli izləyicilərim. Xoş gördük hər birinizə, hər vaxtınız xeyir olsun. Hörmətli izləyicilər, baxın, tam axtardığınız evlər. Dost, tanış, qohum. Yəni kim istəsə bax bu məhəlləyə, yəni gəlib rahat şəkildə yerləşə bilərsiniz. Hamısı paket kupçadır. Görürsüz 7 dənə evdir ki, satışa çıxarıldı. 2 sot yarımda 3 otaqlı həyət evləri. İndi belə gedirəm, yəqin ki, indi birinə keçib göstərəcəm Allahın izni ilə. Baxın, görürsüz 7 dənə ev, sənəti paket kupça, tam təmirli, gir yaşa evdir. Qaz sayğaclıdır, sudur, işıqdır. Hər biri inşallah ki 3-5 gün ərzində gəlib quraşdırılacaq, gəlib baxış keçirilib. Görürsüz evimizin çöldən olan görünüşü. Həyətinə çox rahat şəkildə, yəni bir neçə maşını çox rahat, yəni park eləyə bilərsiniz. Padval hissəmiz görürsüz ki, hər evin altına keçmək üçün də çox rahat, yəni hərəkət eləmək olacaq. Burada əlavə olaraq kombi üçün nə bilim su falan nəsə quraşdırmaq istəsəz belə bir yer nəzərdə tutublar. Baxın bu həyət yanı sahəsi. Tam təmirlidir. 2 sot yarımda sənəti paket kupça. Yerdən də 8-9 daş kürsüdə. Görürsüz ki, hər iki tərəfdə həm mətbəxdə, həm də ki, qonaq otağında şəbəkə pəncərələrdir. Yəni bunu qeyd edirəm ki, çox gözəl görsənir. İndi daxil olaq evimizin içərisində göstərim sizlərə. Evimiz əziz izləyicilər 3 otaqlıdır. Həqiqətən evin tikilişi, keyfiyyəti, görünüşü çox gözəldir. Yerləşdiyi ünvan isə Zabrat Maştağa magistralı, Notariusun arxa küçəsi. Yəni əsas yolla 400-500 metr məsafədədir. Evin önünə qədər də demək olar ki, yəni ayağınız palçığa dəyməyəcək və yaxud da maşınınızın təkəri. Yəni şebenli yoldur. Baxın, bütün radiator xətləri atılıb. Təkrar edirəm ki, qazlı su işığı hər biri daimidir. Yəni gəl, köç, yaşa evdir. Sadəcə işıqlandırmanı çox üzr sayasınız ki, məlum məsələ kupçalaşdırma, kupçadır deyənə gəlib baxış keçirib sonra gətirib yerləşdirəcəklər. Cüt daşla tikilmədir, betondur, kəmərinə qədər hər biri quraşdırılıb. Həqiqətən evin dizaynı, görünüşü çox gözəldir. Allah alana da, satana da hər bir halda xeyirlisini eləsin. Kim arzusunda nə niyyətdə ev düşünürsə, inşallah ki, Allah da nəsib eləyər onun üçün. Görürsünüz əziz izləyicilər. Bu sadəcə girdiyim bir evdir. Yəni hamısı eyni proyektdə və qiyməti 70-75 min arasındadır. Təbii ki, yola yaxınlıq falan belə bir rol oynayır. Bir daha yolu göstərirəm. Baxın. Yəni həqiqətən, yəni belə deyək də qalmayacaq bu evlər. Çünki bu qiymətdə 3 otaqlı, tam təmirli, sənəti paket kupça evləri çox çətin tapılır. Hal-hazırda nəsib olub, gəlib göstərib sizlərə tanış eləyirik. Bir daha qeyd eləyək ki, sonda izləyəcək. Evimiz yerləşir Zabrat Maştağa magistralı, Notariusların 400-500 metr məsafədə. Tam təmirli görürsünüz, 7 dənə evdir. Sənədlər də paket kupçadır. Yəni birbaşa gəl, al, köç, yaşa evdir. Sağ olun əziz izləyicilər. Siz də evinizi satmaq istəyirsinizsə, səhifədə qeyd olunan hər üç nömrənin birindən əlaqə saxlaya bilərsiniz ki, gəlib sizin də evlərinizi çəkib satışında köməklik göstərə bilərik. Sağ olun, sağ ola qalın. Növbəti çəkiliş, növbəti evlərdə inşallah ki, görüşənə qədər.